Salam, həftənin şərhinə baxırsınız. Avropa Parlamenti Azərbaycan hökumətinin son aylarda vətəndaş cəmiyyəti fəalları və jurnalistlərə qarşı həyata keçirdiyi geniş repressiya dalğasını qınayan bəyanat yayıb. Bəyanatda Azərbaycanda hökuməti tənqid edən şəxslərə qarşı davamlı repressiyalar və ədalət mühakiməsinin sistemli şəkildə pozulması qətiyyətlə pislənilib. Təəssüf edirik ki, hazırda 300-ə yaxın siyasi məhbus olan Azərbaycan dünyanın ən repressiv ölkələrindən biridir. Bütün siyasi məhbuslar azad edilmişdir və bütün siyasi motivli ittihamlar dərhal ləğv edilməlidir. Bəyanatda Azərbaycan beynəlxalq öhdəliklərinə əməl etməyə çağırılıb. Deputatlar tələb ediblər ki, Avropa Parlamentinin 2023-cü il martın 15-də, sentyabrın 14-də və 2024-cü ilin aprelin 25-də qəbul edilən qərarlarına uyğun olaraq bu ciddi insan hüquqları pozuntularında əl olan Azərbaycan məmurlarına qarşı cəza tətbiq edilsin. Bəs sanksiya çağırışları və ya tədbiqi hakimiyyətə necəsi təsir edə bilirmi? İndiyə qədər faktiki olaraq Azərbaycan sanksiyalarla hədələnib, amma hələ ki tətbiq mexanizmi olmayıbdır. Və indi artıq burada görsənir ki, bu sanksiyalar tətbiq edilə bilər. Və bu sanksiyalar tətbiq ediləndə kifayət qədər geniş bir dairə düşür, yəni fakt təsdiqlənir. Azərbaycanda işgəncə faktı sanksiyalarla təsdiqlənir. Azərbaycanda insan haqlarına repressiv münasibətlər təsdiqlənir. Adamların saxta ittihamla tutulması təsdiqlənir. Yəni, diqqət yetirirsiniz də, həm Amerika Kongresindən gələn mesajlarda, həm Avropa parlamentindən gələn, həm Avropa Şurası Parlament Assambleyasından gələn mesajlarda məsələ necə qoyulur? Siyasi məhbus kimi tanınan 300 nəfər qeyd-şərtsiz azad edilməlidir. Və burada mən bu siyasi məhbusların hardasa yarıya qədərini təşkil edən inanclı insanlarla bağlı bir neçə kəlmə demək istəyirəm və təəssüf ki, ölkədə hüquq müdafiə təşkilatı adı ilə məşğul olan deməli qeyri-hökumət təşkilatları bunlara qarşı bir ögey münasibət bəsləyirlər. Yəni, hansısa dini inanca etiqad eləmək insanın vətəndaş hüquqlarından məhrum etmir. İqtisadçı Fərid Mehralzadə haqqında həbs qərarı verilib. Bir neçə gün əvvəl saxlanılan iqtisadçı barəsində ilkin istintaq dövrü üçün 3 ay 20 gün həbs qətimkan tədbiri seçilib. Bu barədə iyulun 1-də Xətai rayon məhkəməsində qərar çıxarılıb. Fərid Mehralzadə Bakı şəhər baş polis idarəsində istintaqı gedən Abzas Media ilə bağlı cinayət işi üzrə saxlanılıb. Bu iş üzrə aylardır ki həbsdə olan digər jurnalistlər kimi ona qarşı da bir qrup şəxs tərəfindən qaçaqmalçılıq maddəsi ilə ittiham irəli sürülüb. Mehralzadə özünü təqsirli bilməyib və deyib ki, heç bir cinayət törətməyib. Qaçaqmalçılıq ittihamının da əsası yoxdur. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sülh sazişinin istənilən gün imzalana biləcəyini deyib. Bu barədə yerli jurnalistlərin suallarını cavablandıran Paşinyanın sözlərinə görə sülh müqaviləsi istənilən gün imzalana bilər və hər gün əla fürsətdir. Tərəflər əvvəllər Praqa və Brüsseldə ümumi prinsiplər barədə razılığa gəliblər, lakin indi bu prinsipləri kağız üzərində təkrarlamaq lazımdır. Bu işi tez bir zamanda başa çatdırmaq üçün fürsət görürəm. Nə qədər sülh müqaviləsi tez imzalansa, bölgəyə qlobal güclərin təsiri, təzyiqi azala bilər. Yəni ki, bunu hər iki tərəf nəzərə alır və qeyd olunur ki, həm qərbdən gələn mesajlar, həm də hər iki ölkədən gələn mesajlar onu göstərir ki, COP29-u başlanana qədər sülh müqaviləsinin bağlanması çox yaxşı olar. Yəni, Azərbaycan da buna çalışır. Sadəcə olaraq burada perspektivdə müəyyən belə də ki, regional güclərin təsirləri, bir növ təzyiqləri var. Nədən ibarətdir o? Yəni ki, məkan olaraq harada olacaqdır? Bilirsiniz ki, iki gün bundan əvvəl Rusiyanın müdafiə naziri Belousovda, səhvən əmrəmsə Qazaxıstanda keçirilən MDB ölkələrin müdafiə nazirlərinin görüşündə bildirib ki, Qərb Ermənistan və Azərbaycanı öz çətirinin altına salmaq üçün təzyiqlər göstərir. Mən deyirdim ki, elə bir təzyiq göstərmək belə bir perspektivi yoxdur. Çünki sabahlar hətta sərhəddə iki
ölkə arasında sülh müqaviləsi imzalansa, Qərb buna heç də deyəsi deyil. Əksinə, Rusiya çalışır ki, bu məsələ məhz Rusiyanın moderatorluğuna, Rusiyanın çətirinin altında keçsin. Biz isə həmişə əvvəldən demişik, Azərbaycan tərəf deyib ki, bu iki, heç bir vasitəçiyə ehtiyac yoxdur. İki ölkə öz arasında bu məsələni həll etməlidir. Məkan olaraq isə elə Qafqaz, Böyük Qafqaz evideyası da Azərbaycan prezidenti rəyi sürüşdür. Gürcüstanda imzalana bilər. Yəni, burada bu mümkündür. Üstəlik, sonuncu dəfə Xaricilər Nazirlərinin Qazaxıstanda görüşü göstərir ki, istər Qərb, istərsə də Rusiya, belə də xüsusi bir qıcıq göstərmir bundan, qıcıqlanmırlar. Mümkündür ki, hətta Qazaxıstanda imzalansın və yaxud da ki, yeri deyirəm, hər iki ölkənin dövlət sərhədində bu məsələlər imzalana bilər. Mayın 24-də Qazax rayonunun Bağanis Ayrım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı kəndlərində Azərbaycan bayrağının qaldırıldığı bildirilir. Bu barədə Dövlət Sərhəd Xidməti məlumat yayıb. Bildirilir ki, həmin kəndlər DSX tərəfindən nəzarətə götürülüb. Azərtacın yaydığı məlumatda qeyd olunur ki, Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası üzrə aparılan işlər nəticəsində 12,7 kilometr uzunluğunda sərhəd xətti müəyyən olunub. Qazağın 4 kəndinin delimitasiyasından sonra düzdür Ermənistanda müəyyən bir etirazlar, qarşılıqlar oldu və bugün də davam edir. Amma konkret olaraq o bölgədə artıq etirazlar, yəni konkret o 4 kənd ətrafında olan etirazlar səngiyibdir. Və hər iki tərəfdən razılaşdırılmaya əsasən paralel şəkildə dövlət sərhəd xidmətinin qulluqçuları yerləşdirilibdir. İstər Azərbaycan tərəfdən, istər Ermənistan tərəfdən. Orada müəyyən bir, hətta belə də relyef çətinlikləri var. Müvəqqəti olaraq yollardan Azərbaycan ərazisinə düşmüş, amma Ermənistandan Gürcüstana gedən yollardan ermənilərin istifadə üçün şərait yaradılıb yeni yol çəkilənə qədər. Bu əsas problem idi. Yəni ki, Qarabağ məsələsindən 44 günlük müharibədən və antiterror əməliyyatından sonra demək olar ki, Ermənistan-Azərbaycan arasında delimitasiya, demarkasiya məsələlərinin ən gərgin olan yeri məhz buraydı. Yəni, sakit ola bilsin ki, Naxçıvandan da başlamaq olardı, Zəngilan istiqamətindən də. Amma məhz bu məsələ problem yaratdığına görə buradan başlanıldı. Və mən deyərdim ki, müəyyən bir problemlər yaşansa da artıq həll olunubdur. Ona görə də bundan sonra Azərbaycan-Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün doğrudan da hər iki ölkənin dövlət başçısının dediyinə görə və bildirdiyinə görə daha doğrusu sülh üçün çox ideal şərait yaranıb və tezliklə sülh müqaviləsini bağlama olar. Paşinyan da bildirdi ki, hələ finişə çatılmasa da əldə olunmuş razılaşmalar artıq kağız üzərinə köçürülə bilər, yəni sülh müqaviləsinin üzərinə köçürülə bilər və sülh müqaviləsini imzalamaq mümkündür. Avropa Yenidən Qurma və İnkişaf Bankı Maliyyə Nazirliyinin yardımı ilə Azərbaycan Respublikasına 30 milyon dollara qədər suveren kredit ayırmağı planlaşdırdığını açıqlayıb. Kreditin Azərbaycanda olan 4 yarım stansiyaya avadanlıq alınmasına sərf olunması nəzərdə tutulub. Bundan əvvəl də məlumat yayılmışdı ki, Azərbaycanın xarici dövlət borcunun 5 milyard ABŞ dolları artılması imkanları nəzərdən keçirilir. Bu məsələni iqtisadçı ilə danışmışıq. Azərbaycanın ümumilikdə borcu, xarici borcu o qədər də çox deyil. Yəni, Cənubi Qafqazda ən sonuncu yerdəyik biz. Ümumdaxili məhsulun 20% civarındadır. Avropa ölkələrini götürsək, orada bəzən 100%-ə qədər xarici borclanma var. Amma bizdə problem nədir? Yəni, indi hətta 5 milyard götürsələr belə o qədər də ciddi təsir eləməyəcək. Ümumdaxili məhsulun təqribən 30%-nə qalxa bilər. Amma bu təhlükəli olan nədir? Təhlükəli olan odur ki, tendensiya ondan ibarətdir ki, Azərbaycan hökuməti azalan gəlirlər fonunda başqa daha yaxşı çalışmaq, daha yaxşı iqtisadi fürsətlər yaratmaq, daha çox ixrac-idxal əməliyyatlarını stimullaşdırmaq, kiçik orta sahibkarlara daha çox dəstək olmaq əvəzinə, yəni iqtisadi dərin islahatlar aparmaq əvəzinə yaranmış problemləri borcla həll etməyə üstünlük verirlər. Milli Məclisin deputatı Fazil Mustafaya qarşı sui-qəsdə ittiham olunanlar və vəkilləri Bakı Ağır Cinayətlər Məhkəməsində onların işinə baxan hakimlər kollegiyasına etiraz edir. Onlar hesab edir ki, işə baxan hakimlər qərəzlidir, təqsirləndirilən şəxsə qarşı ədalətsiz mövqe tutublar.
Deputat özü məhkəməyə gəlməyib, onun məcburi gətirilməsi barədə müdafiə tərəfinin vəsatətlərini də məhkəmə rədd edib. Belə olan halda təqsirləndirilən şəxslərin zərər çəkmişə sual verib cavab almaq, bir çox məsələlərə aydınlıq gətirmək hüququ da əllərindən alınıb. Bu həftəlik bu qədər, növbəti həftə görüşərik. Hələlik.